30 ilin həsrətinə son qoyuldu. 2020-ci il Azərbaycanın tarixinə qızıl hərflərlə yazıldı. Ordumuz torpaqlarımızı işğaldan azad etdi. Bu zəfəri xalqımıza Ali Başkomandanın rəhbərliyi altında qəhrəman Azərbaycanın zabit və əskərləri qazandırdı. 2020-ci il Qarabağ zəfəri ilə tariximizə yazıldı. Azərbaycan ictimaiyyətində bu möhtəşəm qələbəni hər bir Azərbaycanlı özünə məxsus qaydada ürəyinə həkk etdi. Hər zaman vətənpərvərliyi ilə seçilən Azərbaycan və Türk dünyasının sevilən bəstəkarı Sevinç Tofiq qızı bu qalibiyyətimizi Qarabağ zəfəri adlı bəstəsi ilə tarixə yazdı. Bu tarixi bəstəni Türkiyənin məşhur simalarından olan Fatih Orhan Çakmak qələmə aldı və qürurla ifa etdi. Qələbəmizin musiqi simvolu olan bu möhtəşəm klip Azərbaycan və Türkiyə mediasında geniş şəkildə işıqlandırıldı. Orhan Çakmağın sözlerini yazdığı şarkı ilə anlatıldı. Şarkının adı Qarabağ Zaferi. Hasret ateşiyle geçti bu yıllar. Klipdə qalib sərkərdənin döyüş əzimli yadda qalan və dillərə əzbəri olan ifadələrini əks etdirən görüntülər də yer almaqdadır. Yol çəkirdin Cəbrayla. Nə oldu Paşinyan? Həmin klipi zövqlə izləyicilərimizə təqdim edirik. Yaşasın qalib Azərbaycan xalqı, Qarabağ Azərbaycandır, Azərbaycan-Türkiyə qardaşlığı əbədidir. Nə oldu Paşinyan? Yol çəkirdin Cəbrayla. Ateşiyle geçti bu yıllar, azatlık uğrunda verdik ne canlar. Qarabağ zaferi bayramdır bayram, bayramın kutlu olsun Azerbaycan. Kelbecer bizimdir, adam bizim, Şuşa, Laçin, Zengilan, Qarabağ bizim. Meşk olsun halkına, eşk olsun orduna, eşk olsun Aliye başkomandana. Kelbecer bizimdir, adam bizim, Şuşa, Laçin, Zengilan, Qarabağ bizim. Meşk olsun halkına, eşk olsun orduna, eşk olsun Aliye başkomandana. Atamız, yurdumuz sensin. Bitmez tükenmez ki kalplerde sevgi. Qarabağ zaferi bayramdır bayram, bayramın kutlu olsun Azerbaycan. Kelbecer bizimdir, adam bizim, Şuşa, Laçin, Zengilan, Qarabağ bizim. Meşk olsun halkına, eşk olsun orduna, eşk olsun Aliye başkomandana. Kelbecer bizimdir, adam bizim, Şuşa, Laçin, Zengilan, Qarabağ bizim. Meşk olsun halkına, eşk olsun orduna, eşk olsun Aliye başkomandana. Füzuli bizim, Cebrail bizimdir, Zengilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycan, Qarabağ Azərbaycan. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan, yaşasın Azərbaycan. Kelbecer bizimdir, adam bizim, Şuşa, Laçin, Zengilan, Qarabağ bizim. Meşk olsun halkına, eşk olsun orduna, eşk olsun Aliye başkomandana. Kelbecer bizimdir, adam bizim, Şuşa,
şöyle cinzettiler. Karabağ bizim, Karabağ zaferi. Bayramdır bayram, bayramın kutlu olsun Azerbaycan. Bayramın kutlu olsun.